Sandım. Burca mənim, burca mənim. Burca mənim. Məndə yoxdur, yox. Söhbət əmin mənim, çəkirəm. 2010-cu sentyabrın 1-də Azərbaycan Prezidenti İlham Əliyev dövlət bayrağı Bakı şəhərinin payız sahəsində yerləşən memorial abidə ətrafındakı kompleksdə bayrağın eni 35 sahəsində 2400 ədəd var. Isə təqribən 300 ədəd var. Meydanda qurulmuş Azərbaycan Meydanda dövlət bayrağı müzeyində yaradılır.